Rəhman və Rəhim olan Allahın adı ilə. Əlif, Lam, Ra. Bunlar kitabın və açıq-aydın Quranın ayələridir. Kafirlər qiyamət günü yəqin ki, müsəlman olmalarını istərdilər. Qoy hələ istədikləri kimi yeyib içsinlər, ləzzət alsınlar. Arzuları, ümidləri başlarını qatsın. Düşər olacaqları müsibəti sonra biləcəklər. Biz heç bir məmləkəti əcəli gəlib çatmamış məhv etmədik. Heç bir ümmət əcəlini nə qabağa çəkə bilər, nə də yubandıra bilər. Belə dedilər, ey özünə kitab nazil edilən kəs, axı sən divanəsən. Əgər sən doğru danışanlardansansa, mələkləri bizə gətirsənə. Biz mələkləri yalnız haqq olaraq indiririk. O zaman onlara heç bir möhlət verilməz. Şübhəsiz ki, Quranı biz nazil etdik və sözsüz ki, biz də onu qoruyub saxlayacağıq. Biz səndən əvvəl də ümmətlərə peyğəmbərlər göndərmişdik. Onlara elə bir peyğəmbər gəlmədi ki, ona istehza etməsinlər. Biz onu, küfrü, istehzanı günahkarların ürəklərinə belə yeridirik. Özlərindən əvvəlkilərin başlarına gələnlər göz qabağında olduğu halda, onlar yenə də ona, Qurana inanmazlar. Əgər onlara göydən bir qapı açsaq və onunla durmadan yuxarı dırmaşsalar, yenə də inanmayıb, gözümüz bağlanmış, biz sehirlənmişik deyərlər. Biz səmada bürclər yarattıq. Onları baxanlar üçün ulduzlarla bəzədik. Onları hər bir məlum, daşqalaq olunmuş şeytandan qoruduq. Lakin şeytanlardan kim xəlvəti qulaq assa, onu odlu bir axan ulduz təqib edər. Biz yeryüzünü döşədik, orada möhkəm dayanan dağlar yerləşdirdik. Hər şeydən müəyyən ölçüdə yetişdirdik. Sizdən və sizin ruzi vermədiklərinizdən ötürü, yaşayış üçün lazım olan hər şeyi yaratdıq. Elə bir şey yoxdur ki, onun xəzinələri bizdə olmasın. Lakin biz ondan ancaq müəyyən qədər indiririk. Biz bulutla yüklənmiş külək göndərdik. Göydən yağmur endirib sizə su verdik. Yoxsa onu yığıb saxlayan siz deyilsiniz. Həqiqətən dirildən də, öldürən də bizik, hər şeyə varis olan da biz. Sizdən əvvəl kimlər gəlib gedibsə, onları da bilirik. Sizdən sonra kimlər gələcəksə, onları da. Həqiqətən Rəbbin qiyamət günü onları bir yerə yığacaq. O hikmət sahibidir, biləndir. Biz insanı quru və qoxumuş, tədriclə dəyişib başqa şəkilə düşmüş, qara palçıqdan yaratdıq. Cinlərin babası can tayfasını daha öncə tüstüsüz oddan xəlq etmişdik. Xatırla ki, bir zaman Rəbbim mələklərə belə demişdi. Mən quru və qoxumuş, dəyişib başqa şəkilə düşmüş qara palçıqdan insan yaradacağam. Mən ona surət verib ruhumdan üfürdüyüm zaman siz ona səcdə edin. Bundan sonra mələklərin hamısı ona səcdə etdilər. Təkcə iblisdən başqa. O, səcdə edənlərlə birlikdə olmaqdan imtina etdi. Allah buyurdu, ey iblis, sənə nə olub ki, səcdə edənlərlə birlikdə səcdə etmirsən? Şeytan dedi, sənin quru və qoxumuş qara palçıqdan yaratdığın insana səcdə etmək mənə yaraşmaz. Allah buyurdu, oradan çıx, sən məlunsan, sən qiyamət gününə qədər lənətlənmişsən. İblis dedi, ey Rəbbim, insanların qəbirlərindən qalxıb diriləcəkləri günə qədər mənə möhlət ver. Allah buyurdu, sən möhlət verilənlərdənsən. Ancaq məlum vaxtın gününə qədər. İblis dedi, ey Rəbbim, məni azdırmağına əvəz olaraq, and içirəm ki, mən də onlara pis əməllərini yer üzündə yaxşı göstərib, onların hamısını yoldan çıxaracam, yalnız sənin sadiq bəndələrindən başqa. Allah buyurdu, bu, sonu mənə gəlib çatacaq doğru yoldur. Sənə uyan azğınlar istisna olmaqla, bəndələrim üzərində sənin heç bir hökmün olmaz. Şübhəsiz ki, cəhənnəm, onların hamısına vəd olunmuş yerdir. Cəhənnəmin 7 qapısı var. Hər qapıdan müəyyən bir dəstə girər. Allahdan qorxub pis əməllərdən çəkinənlər isə cənnətlərdə və bulaqlar başında olacaqlar. Ora sağ-salamat, sağlıqla və hər şeydən əmin olaraq daxil olun. Biz onların ürəklərindəki kin-küdurəti çıxarıb atdıq. Onlar qardaş olub taxt üstündə qarşı-qarşıya eləşərlər. Onlara orada heç bir yorğunluq üz verməz. Onlar oradan çıxan da deyirlər. Ya Rəsulum, qullarıma xəbər ver ki, mən həqiqətən bağışlayanam, rəhm edənəm. Eyni zamanda əzabım da çox şiddətli əzabdır. Həm də onlara İbrahimin qonaqlarından, mələklərdən xəbər ver. O zaman ki, onlar onun huzuruna daxil olub, salam dedilər. İbrahim də, biz həqiqətən sizdən qorxuruq, dedi. Onlar, qorxma,
biz səni çox bilikli bir oğulla müjdəliyirik deyə cavab verdilər. İbrahim, qocalıq məni bastığı vaxtdamı mənə müjdə verirsiniz, məni nə ilə muştuluqluyursunuz deyə soruşdu. Biz sənə doğru xəbərlə müjdə veririk, ümidini üzənlərdən olma dedilər. İbrahim dedi, azanlardan başqa Rəbbinin mərhəmətindən kim ümidini üzə bilər? Ey elçilər, bir deyin görək, işiniz nədir dedi, belə cavab verdilər. Biz günahkar bir tayfaya onları məhv etmək üçün göndərilmişik. Yalnız Lutun ailəsindən başqa, biz sözsüz ki, onların hamısını xilas edəcəyik. Ancaq Lutun zövcəsi istisna olmaqla, qət etdik ki, o küfr etdiyinə görə əzaba uğrayanlardan olacaqdır. Elçilər Lutun yanına gələndə Lut dedi, siz yad adamlarsınız. Belə cavab verdilər, xeyr, biz sənə onların şübhə etdikləri şeyi, əzabı gətirmişik. Biz sənə doğru xəbər gətirmişik. Biz həqiqətən doğru danışanlarıq. Gecənin bir vaxtı ailəni yola çıxart. Sən özün də onların arxasınca get. Sizdən heç kəs dönüb geri baxmasın. Sizə əmr olunan yerə gedin. Və ona, Luta da vəh etdik ki, səhər çağı onların kökü kəsilmiş olacaq. Şəhər əhli sevinərək bir-birini muştuluqlayıb onun yanına gəldi. Lut dedi, bunlar mənim qonaqlarımdır. Məni rüsvay etməyin. Allahdan qorxun və məni xar etməyin. Onlar, məyər biz sənə şəhərimizə gələn adamları himayə etməyi qadağan etmədikmi deyə soruşdular. Lut dedi, bunlar mənim qızlarımdır. Əgər istədiyinizi edəcəksinizsə, buyurun onlarla evlənin. Ya Rəsulum, canına and olsun ki, onlar məslikləri içində sərgərdan vəziyyətdə durub qaldılar. Şəfəq doğanda o dəhşətli səs onları bürüdü. Onların altını üstünə çevirdik və başlarına odda bişmiş gildən bərk daşlar yağdırdı. Bunda düşünüb daşınanlar üçün sözsüz ki, neçə-neçə ibrətlər vardır. Həqiqətən o, Sədum şəhərinin xarabalıqları yolun üstündə hələ də durmaqdadır. Bunda möminlər üçün sözsüz ki, bir ibrət vardır. Şübhəsiz ki, Əykə əhli də zalim idi. Onlardan da intiqam aldıq. Hər iki şəhər, Sədum və Əykənin qalıqları açıq-aşkar göz qabağındadır. Həqiqətən Hicr əhalisi də peyğəmbərləri yalançı adlandırmışdılar. Biz onlara möcüzələrimizi göndərdik, lakin onlardan üz çevirdilər. Onlar salamat qurtarmaq üçün dağları yonub evlər qururdular. Səhər çağı, dəhşətli səs onları bürüdü. Gördükləri tədbirlər onlara heç bir fayda vermədi. Biz göyləri, yeri və onlar arasında olan hər şeyi yalnız haqq ədalətlə yaratdıq. O saat, qiyamət saatı mütləq gələcəkdir. Sən onları alicənablıqla bağışla. Həqiqətən Rəbbin hər şeyi yaradandır, biləndir. Biz sənə təkrarlanan 7 ayəni və əzəmətli Quranı verdik. Bəzi zümrələrinə verdiyimizə, fani dünya malına rəğbət gözü ilə baxma, onlardan ötürü kədərlənmə. Möminləri qanadın altına al və de, mən həqiqətən açıq-aşkar qorxudanam. Eyni ilə Quranı bölənlərə indirdiyimiz əzab kimi. O kəslər ki, Quranı müxtəlif hissələrə böldülər. Rəbbinə and olsun ki, biz onların hamısını sorğu-suala çəkəcəyik. Etdikləri əməllər barəsində. Sənə əmr olunanı açıq-aşkar təbliğ et və müşriklərdən üz döndər. Şübhəsiz ki, İstehza edənlərə qarşı biz sənə kifayət edərik. O kəslər ki, Allaha başqa tanrı şərik qoşdular. Onlar bəd əməllərinin aqibətini mütləq biləcəklər. Doğrusu, biz onların sözlərindən sənin ürəyinin qısıldığını bilirik. Sən isə Rəbbini tərifləyib şükr et, səcdə edənlərlə birlikdə ol və sənə yəqin, ölüm gələnə dək Rəbbinə ibadət et. Rəhman və Rəhim olan Allahın adı ilə, Allahın əmri mütləq gələcəkdir. Buna görə də onu tələm-tələsi istəməyin. Allah ona şərik qoşulan bütlərdən pak və ucadır. Allah öz əmri ilə mələkləri vəh ilə bəndələrindən istədiyinə göndərib, belə buyurar. İnsanları qorxudub bildirin, məndən başqa heç bir tanrı yoxdur, məndən qorxun. Allah göyləri və yeri haqq olaraq yaratmışdır. Allah ona şərik qoşulan bütlərdən ucadır. Allah insanı bir qətrə sudan xəlq etdi. Bununla belə o, birdən-birə açıq-aşkar bir düşmən kəsildi. Davarı da o yaratdı. Bunlarda sizin üçün istilik, cürbəcür mənfəət vardır. Həm də onlardan yeyirsiniz. Onları səhər naxıra, axşam axura gətirdikdə, baxıb zövq alırsınız. Onlar sizin yüklərinizi, özünüzü yormadan çata bilməyəcəyiniz bir ölkəyə daşıyarlar. Həqiqətən Rəbbin, şəfqətlidir,
mərhəmətlidir. Sizin minməyinizdən ötürü, həm də ziynət üçün atı, qatırı və uzunqulağı O yaratdı. Allah hələ sizin bilmədiyiniz neçə-neçə şeylər də yaradacaqdır. Doğru yolu göstərmək Allaha aiddir. Ondan kəc olan yol da vardır. Əgər Allah istəsəydi, sizin hamınızı doğru yola salardı. Göydən sizin üçün yağmur endirən odur. Ondan siz də, içində heyvanlarınızı otardığınız ağaclar da içər. Allah onunla sizin üçün əkin, zeytun, xurma, üzüm və bütün başqa meyvələrdən yetişdirir. Düşünüb daşınanlar üçün bunda dəlillər vardır. O, gecəni və gündüzü, günəşi və ayı sizin xidmətinizə verdi. Ulduzlar da onun əmrinə boyun əymişdir. Doğrudan da bunda ağılla düşünənlər üçün ibrətlər vardır. Yeryüzündə yaratdığı cürbəcür şeyləri də sizin ixtiyarınıza verdi. Öyüd nəsihət qəbul edənlər üçün sözsüz ki, bunda da əlamətlər vardır. Təzə ət, balıq əti yeməyiniz, taxtığınız bəzək şeylərini çıxartmağınız üçün dənizi də sizə ram edən odur. Sən gəmilərin onu yara-yara üzüb getdiyini görürsən. Bütün bunlar onun lütfünü aramanız və kərəminə şükür etməyiniz üçündür. Sizi yırğalamasın deyə, yeryüzündə möhkəm dayanan dağlar və istədiyiniz yerə gedib çata biləsiniz deyə, çaylar və yollar yaratdı. Yollarda dərə, təpə, çuxur kimi əlamətlər də müəyyən etdi. İnsanlar yollarını ulduzlar vasitəsilə taparlar. Heç yaradan Allah yaratmayan bütlərə bənziyərmi? Məyər düşünmürsünüz? Əgər Allahın nemətlərini sayacaq olsanız, sayıb qurtara bilməzsiniz. Həqiqətən Allah bağışlayandır, rəhmedəndir. Allah sizin nəyi gizli saxladığınızı və nəyi aşkar etdiyinizi bilir. Allahdan qeyri-ibadət etdikləri bütlər heç bir şey yarada bilməzlər. Əksinə, onlar özləri yaradılmışlar. Onlar ölüdürlər, diri deyillər və nə vaxt diriləcəklərini də bilməzlər. Sizin tanrınız bir olan Allahdır. Ahirətə inanmayanların qəlbləri isə Allahın qüdrət və əzəmətini inkar edər. Onlar iman gətirməyi özlərinə sığışdırmazlar. Şübhəsiz ki, Allah onların gizlində də, aşkarda da nə etdiklərini bilir. Allah təkəbbür edənləri sevməz. Müşriklərdən Rəbbiniz nə nazil etmişdir deyə soruşduqda, onlar qədimlərin əfsanələrini deyə cavab verərlər ki, qiyamət günü öz günahlarına tamamilə, nadanlıqları üzündən, yoldan çıxartdıqları adamların günahlarına da qismən yüklənsinlər. Bir görün, onların daşıyacaqları yük necə də pistir. Onlardan əvvəlkilər də hilə qurmuşdular. Allah onların binalarını təməlindən sarsıtdı. Dərhal tavanları başlarına çöktü və heç özləri də hiss edib bilmədilər ki, əzab onlara hardan gəldi. Sonra qiyamət günü Allah onları rüsva edəcək və barələrində möminlərlə çənə boğaz olduğunuz şəriklərim hardadır deyə soruşacaqdır. Elm verilmiş kimsələr isə, bugün kafirlər rəzalətə və əzaba düçar olacaqlar, deyəcəklər. Mələklər özlərinə zülm edənlərin canlarını aldıqda, onlar təslim olub, biz heç bir pislik etmirdik, deyəcək. Mələklər də onlara belə cavab verəcəklər. Xeyr, Allah sizin nələr etdiyinizi çox yaxşı bilir. Haydi, girin əbədi qalacağınız cəhənnəmin qapılarına. Təkəbbürlülərin məskəni necə də pistir. Allahdan qorxub pis əməllərdən çəkinənlərdən Rəbbiniz nə nazil etmişdir deyə soruşduqda isə onlar xeyir nazil etmişdir deyə cavab verərlər. Bu dünyada yaxşılıq edənləri gözəl həyat gözləyir. Axirət yurdu isə sözsüz ki, daha yaxşıdır. Müttəqilərin yurdu necə də gözəldir. Onlar ağacları altından çaylar axan ədin cənnətlərinə daxil olacaqlar. Orada onların istədikləri hər şey vardır. Allah müttəqiləri belə mükafatlandırır. O kəslər ki, mələklər onların canlarını paç olduqları halda alıb, sizə salam olsun, etdiyiniz gözəl əməllərə görə cənnətə daxil olun, deyərlər. O kafirlər, yalnız mələklərin onların yanına gəlməsini, yaxud sənin Rəbbinin əmrinin gəlib çatmasını mı gözləyirlər? Onlardan əvvəlkilər də belə etmişdilər. Allah onlara zülm etmədi, onlar özləri özlərinə zülm edirdilər. Onlara öz əməllərinin cəzası artıq yetişdi. İstehza etdikləri əzab da onları yaxaladı. Müşriklər dedilər, əgər Allah istəsəydi, nə biz, nə də atalarımız ondan başqa heç bir şeyə tapınmaz, onsuz heç bir şeyi haram etməzdik. Onlardan əvvəlkilər də belə etmişdilər. Peyğəmbərlərin vəzifəsi isə yalnız açıq-aşkar bir təbliğdir. Biz hər ümmətə Allaha ibadət edin, tağutdan çəkinin deyə Peyğəmbər göndərmişdik. Onlardan bir qismini Allah doğru yola yönətmiş, bir qismi isə
haq yoldan azmalı olmuşdur. Yer üzündə dolaşıb görün ki, peyğəmbərləri yalançı hesab edənlərin axırı necə oldu? Ya Rəsulum, sən onların doğru yola gəlməsini həddindən artıq istəsən də, Allah yoldan çıxartdıqlarını doğru yola salmaz. Onlara kömək edənlər də olmaz. Onlar, Allah ölən bir kimsəni diriltməyəcəkdir deyə, Allaha möhkəm and içdilər. Xeyr, Allah doğru vəd etmişdir. Lakin insanların əksəriyyəti bunu bilməz. Allah hər bir mömini və kafiri öləndən sonra dirildəcəkdir ki, ixtilafda olduqları məsələləri izah etsin və inkar edənlər də özlərinin yalancı olduqlarını bilsinlər. Biz hər hansı bir şeyi yaratmaq istədikdə, ona sözümüz ol deməkdir. O da dərhal olar. Zülmə məruz qaldıqdan sonra Allah uğrunda hicrət edənləri dünyada gözəl bir yerdə sakin edəcəyik. Ahirət mükafatı isə daha böyükdür. Kaş biləydilər. Onlar dözənlər və yalnız Rəbbinə təvəkkül edənlərdir. Biz səndən əvvəl də özlərinə vəhy etdiyimiz, ancaq kişi peyğəmbərlər göndərmişdik. Əgər bilmirsinizsə, zikr əhlindən soruşun. Biz onları açıq-aşkar möcüzələr və kitablarla göndərdik. Sənə də Quranı nazil etdik ki, insanlara onlara göndəriləni izah edəsən və bəlkə onlar da düşünüb dərk edələr. Pis hilələr quranlar Allahın onları yerə gömməyəcəyinə, yaxud özləri ilə bilmədikləri bir yerdən onlara əzabın gəlməyəcəyinə əmindilərmi? Və ya gəzip dolaşarkən əzabın onları yaxalamasından qorxmurlarmı? Axı onlar Allahı aciz edə bilməzlər. Yoxsa onlar tədriclə əzaba giriftar olmayacaqlarına əmindilər. Həqiqətən Rəbbin şəfqətlidir, mərhəmətlidir. Məyər onlar Allahın yaratdığı hər hansı bir şeyə baxıb görmürlərmi ki, onların kölgələri Allaha acizanə surətdə səcdə edərək sağa-sola əyilir, göylərdə və yerdə olan bütün canlılar, hətta mələklər belə heç bir təkəbbür göstərmədən Allaha səcdə edərlər. Onlar öz başlarının üstündə olan Rəbbindən qorxar və özlərinə buyurulanları edərlər. Allah belə buyurdu, İki tanrı qəbul etməyin, O yalnız tək bir tanrıdır, ancaq məndən qorxun. Göylərdə və yerdə nə varsa, hamısı O'nundur, din də daim O'nundur. Belə olduğu təqdirdə, Allahdan başqasından mı qorxursunuz? Sizə gələn hər bir neymət Allahdandır. Sonra sizə bir müsibət üzverdikdə, O'na yalvarıb yaxarırsınız. Sonra sizi o müsibətdən qurtardığı zaman, bir də görürsən ki, aranızda bir dəstə Rəbbinə şərik qoşur. Onlar bunu özlərinə verdiyimiz nemətlərə nankorluq etmək üçün edirlər. Hələ ki, keyf çəkib ləzzət alın. Başınıza gələcək müsibəti sonra biləcəksiniz. Müşriklər onlara verdiyimiz ruzidən heç bir şey bilməyənlərə pay ayırırlar. Allaha and olsun ki, yaxdığınız iftiralara görə sorğu-sual ediləcəksiniz. Onlar Allaha qızlar isnad edirlər. Allah pakdır. Müqəddəsdir. Özlərinə gəldikdə isə istədiklərini oğlan uşaqlarına aid edirlər. Onlardan birinə qızı olması ilə müjdə verdikdə qəzəblənib üzü qapqara qaralar. Verilən müjdənin pisliyi üzündən tayfasından qaçıb gizlənər. Görəsən onu zillət içində saxlayacaq, yoxsa torpağa göməcək. Bir görün onlar necə pis mühakimə yürüdürlər. Ən pis sifət axirətə inanmayanlara, ən yüksək sifət isə Allaha məxsusdur. Allah yenilməz qüvvət sahibi, hikmət sahibidir. Əgər Allah insanları zülümləri üzündən cəzalandırsaydı, yer üzündə heç bir canlını sağ buraxmazdı. Lakin onlara müəyyən müddət möhlət verər. Əcəlləri gəlib çatdıqda isə, ondan bircə saat belə nə geri qalar, nə də irəli keçə bilərlər. Özlərinin bəyənmədiklərini Allaha isnad edərlər. Dilləri də onları ən gözəl aqibət gözləyir deyə yalan söyləyər. Şübhəsiz ki, onları cəhənnəm gözləyir. Onlar tərk olunacaqlar. Allaha and olsun ki, səndən əvvəl də ümmətlərə peyğəmbərlər göndərmişdik. Şeytan onlara öz əməllərini xoş göstərmişdi. Bugün şeytan onların dostudur. Onlar şiddətli əzaba düçar olacaqlar. Biz kitabı sənə yalnız ixtilafda olduqları məsələləri izah etmək və möminlərə bir hidayət və mərhəmət olsun deyə nazil etdik. Allah göydən bir yağış endirər. Onunla yer üzünü öldükdən sonra dirildər. Qulaq asanlar üçün bunda bir ibrət vardır. Şübhəsiz ki, heyvanlarda da sizin üçün bir ibrət vardır. Biz onların qarınlarındakı qanla ifrazat arasında olan təmiz südü sizə içirdirik.
O, içənlərin boğazından rahat keçər. Siz xurma ağızlarının meyvəsindən və üzümlərdən şərab və gözəl ruzi düzəldirsiniz. Şübhəsiz ki, bunda da ağılla düşünənlər üçün bir ibrət vardır. Rəbbin bal arısına belə vəhy etdi. Dağlarda, ağaclarda və insanların qurduqları çardaqlarda özünə evlər, pətəklər sal. Sonra bütün meyvələrdən ye və Rəbbinin sənə göstərdiyi yolla rahat get. O arıların qarınlarından insanlar üçün şəfa olan müxtəlif rəngli bal çıxar. Şübhəsiz ki, bunda düşünüb dərk edənlər üçün bir ibrət vardır. Allah sizi yaratmışdır, sonra da öldürəcəkdir. Sizin bir qisminiz ömrün ən rəzil çağına çatdırırlar ki, vaxtı ilə bildiyi hər şeyi unudar. Həqiqətən Allah biləndir, qadirdir. Allah ruzi baxımından birinizi digərinizdən üstün etmişdir. Üstün olanlar, tabiçiliyində olanları öz ruzilərinə şərik etməzlər ki, bu cəhətdən bərabər olsunlar. İndi onlar Allahın nemətlərini inkar mı edirlər? Allah sizin üçün özünüzdən zövcələr yarattı. Zövcələrinizdən də sizin üçün oğullar, nəvələr əmələ gətirdi. Pak nemətlərindən sizə ruzi verdi. Belə olduqda, onlar batilə inanıb Allahın nemətini inkar mı edirlər? Müşriklər, Allahı qoyub göylərdən və yerdən onlara verəcək heç bir ruzisi olmayan və buna gücləri də çatmayanlara, bütlərə ibadət edirlər. Allaha bənzətməyin. Allah bilir, siz isə bilmirsiniz. Allah belə bir məsəl çəkdi. Heç bir şeyə gücü çatmayan və başqasının malı olan bir qul, özünə verdiyimiz gözəl ruzidən gizli və aşkar sərf edən birisi ilə, azad bir insanla eyni ola bilərmi? Həmd yalnız Allaha məxsusdur. Lakin əksəriyyəti bilməz. Allah iki nəfər barəsində yenə belə bir məsəl buyurdu. Biri dilsizdir, heç bir şeyə gücü çatmaz. O, öz ağasına bir yükdür. Onu hara yollasa xeyirlə qayıtmaz. O, heç doğru yolda olub, haqq ədaləti əmr edən bir kimsə kimi ola bilərmi? Göylərin və yerin qeybini bilmək ancaq Allaha məxsusdur. Qiyamətin qopması bir göz qırpımında, yaxud daha tez olar. Allah həqiqətən hər şeyə qadirdir. Allah sizi analarınızın bətinlərindən heç bir şey bilmədiyiniz halda çıxartdı. Sonra sizə qulaq, göz və qəlb verdi ki, şükür edəsiniz. Məyər yerlə göy arasında ram olmuş quşları görmürlər, onları havada yalnız Allah saxlayır. Həqiqətən bunda möminlər üçün ibrətlər vardır. Allah evlərinizi sizə məskən etdi. Heyvanların dərilərindən həm köç vaxtı, həm də bir yerdə qaldığınız zaman daşınması sizin üçün yüngül olan evlər, çadırlar düzəltdi. Onların yunundan, tükündən və qılından müəyyən vaxta qədər istifadə edəcəyiniz ev əşyası və mal verdi. Allah yaratdığı şeylərdən sizin üçün kölgəliklər əmələ gətirdi. Sizdən ötürü dağlarda sığınacaqlar, sizi istidən və soyuqdan saxlayacaq köynəklər, sizi müharibələrdə qoruyacaq zirehli geyimlər düzəltdi. Allah nemətini sizə belə tamamlayıb verdi ki, bəlkə müsəlman olasınız. Ya Rəsulum, yenə də üz döndərsələr, ürəyini qısma. Çünki sənin vəzifən ancaq açıq-aşkar təbliğ etməkdir. Onlar Allahın nemətini bilir, lakin sonra onu danırlar. Onların əksəriyyəti kafirdir. Qiyamət günü hər ümmətdən bir şahid gətirəcəyik. Kafirlərə üzrxahlıq etməyə izin verilməyəcək. Heç üzr diləmələri də istənilməyəcəkdir. Zalimlar əzabı görüncə, əzabları yüngülləşdirilməyəcək. Onlara bir an belə möhlət də verilməyəcəkdir. Müşriklər Allaha qoşduqları şəriklərini gördükdə, ey Rəbbimiz, bunlar bizim səndən savayı ibadət etdiyimiz şəriklərimizdir, deyəcəklər. Bütlər də onlara, siz əsl yalancısınız, deyə cavab verəcəklər. Müşriklər o gün Allaha təslim olacaq. Özlərindən uydurub düzəltdikləri də aradan çıxacaqlar. Törətdikləri fitnə fəsada görə, insanları Allah yolundan döndərən kafirlərin əzablarının üstünə bir əzab da artıracaq. Qiyamət günü hər ümmətə özlərindən bir şahid göndərəcəyik. Səni də bunlara şahid gətirəcəyik. Biz Quranı sənə hər şeyi izah etmək üçün, müsəlmanlara da bir hidayət, mərhəmət və müjdə olaraq nazil etdik. Həqiqətən Allah
ədalətli olmağı, yaxşılıq etməyi, qohumlara haqqını verməyi buyurar. Zina etməyi, pis işlər görməyi və zülm etməyi isə qadağan edir. Allah sizə düşünüb ibrət alasınız deyə belə öyük nəsihət verir. Əhd etdiyiniz zaman Allaha verdiyiniz əhdi yerinə yetirin. Allahı özünüzə zamin edib möhkəm and içdikdən sonra onu pozmayın. Həqiqətən Allah nə etdiyinizi bilir. Möhkəm əyirdiyi ipliyi sonradan qıran, təzədən açıb sökən qadın kimi olmayın. Siz bir ümmət digərindən sayca çox olduğu üçün aranızdakı antları yalana çevirirsiniz. Allah bununla yalnız sizi sınayır. O, qiyamət günü ixtilafda olduğunuz məsələləri sizə izah edəcəkdir. Əgər Allah istəsəydi, sizi tək bir ümmət edərdi. Allah dilədiyini zəlalətə salar, dilədiyini isə doğru yola yönəldər. Sözsüz ki, etdiyiniz əməllərə görə sorğu-sual olunacaqsınız. Aralarınızdakı antları yalana çevirib, fitnə-fəsad alət etməyin. Yoxsa ayağınız möhkəm olduğu ikən sürüşər və insanları Allah yolundan döndərdiyinizə görə əzabı dadarsınız. Sizi dəhşətli bir əzab gözləyir. Allahla bağladığınız əhdi ucuz satmayın. Allah yanında olan savab sizin üçün daha yaxşıdır. Kaş biləydiniz. Sizdə olan dünya malı tükənər. Allah dərgahında olan isə əbədidir. Dözənləri etdikləri yaxşı əməllərin müqabilində mükafatlandıracağıq. Mömin olub yaxşı işlər görən kişi və qadına xoş həyat nəsib edəcək və etdikləri yaxşı əməllərə görə mükafatlarını verəcəyik. Quran oxumaq istədiyin zaman məlun şeytandan Allaha sığın. Həqiqətən iman gətirib yalnız öz Rəbbinə təvəkkül edənlərin üzərində şeytanın heç bir hökmü yoxdur. Şeytanın hökmü yalnız ona itaət edib Allaha şərik qoşanlar üzərindədir. Biz bir ayənin yerinə digər bir ayəni gətirdikdə Allah nə nazil etdiyini özü daha yaxşı bilir. Sən ancaq bir iftiraçısan deyərlər. Xeyr, onların əksəriyyəti bilməz. De, Ruhul Qüds, Cəbrail onu sənin Rəbbindən iman gətirənlərə səbat vermək, müsəlmanları isə doğru yola yönəltmək və onlara müjdə vermək üçün haqq olaraq nazil etmişdir. Biz müşriklərin Quranı ona bir insan öyrədir, dediklərini də bilirik. Onların nəzərdə tutduqları adamın dili başqa dildir. Bu, Quranın dili isə açıq-aşkar ərəb dilidir. Allahın ayələrinə inanmayanları, sözsüz ki, Allah doğru yola salmaz. Onları şiddətli bir əzab gözləyir. Yalanı ancaq Allahın ayələrinə inanmayanlar uydururlar. Onlar əsl yalancıdırlar. Qəlbi imanla sabit olduğu halda, küfr sözünü deməyə məcbur edilən şəxs istisna olmaqla, hər kəs iman gətirdikdən sonra küfr etsə, onu ağır təhlükə gözləyir. Lakin qəlbən küfrə razı olanlara Allahın qəzəbi tutar və onlar şiddətli bir əzaba düçar olarlar. Bu əzab ona görədir ki, onlar dünyanı axirətdən üstün tutarlar. Allah kafirləri doğru yola salmaz. Bunlar o kəslərdir ki, Allah onların qəlblərini, qulaqlarını və gözlərini möhürləmişdir. Onlar qafildilər. Şübhəsiz ki, axirətdə ziyana uğrayanlar da onlardır. Fitnəyə məruz qaldıqdan sonra hicrət edənləri, daha sonra cihad edib, bu yolda hər cür əzab-əziyyətə səbr edənləri isə, bütün bunlardan sonra Rəbbin şübhəsiz ki, bağışlayandır, onlara rəhmedəndir. O gün hər kəs öz canının hayında olar, hər kəsə əməlinin əvəzi verilər və onlara heç bir haqsızlıq edilməz. Allah bir şəhəri misal gətirir. O şəhər əminamanlıq və arxayınlıq içində idi. Lakin əhalisi Allahın nemətini inkar etdi. Allah da həmin şəhərə etdikləri əməllərə görə acılıq və qorxu bəlası daddırdı. Onlara özlərindən bir peyğəmbər gəlmişdi. Onlar onu yalancı saydılar. Buna görə də əzab onları zülm edərkən yaxaladı. Allahın sizə verdiyi halal və pak ruzilərdən yeyin. Əgər Allaha ibadət edirsinizsə, onun nemətinə şükür edin. Allah sizə ancaq ölü heyvanı, qanı, donuz ətini və Allahın adı çəkilmədən kəsilmiş heyvanı haram buyurmuşdur. Özgənin malına əl uzatmamaq şərti ilə başqa bir şey tapa bilməyib, zəruri ehtiyacını ödəyəcək qədər bunlardan yeməyə məcbur olan şəxsə günah yazılmaz. Çünki Allah bağışlayandır, rəhmedəndir. Diliniz yalana vərdiş etdiyi üçün bu halaldır, o haramdır deməyin. Çünki bununla Allaha iftira yaxmış olursunuz. Allaha iftira yaxanlar ahirət əzabından nicat tapmazlar. Onlar üçün dünyada az bir mənfəət vardır. Onları şiddətli bir əzab gözləyir.
Yahudilərə haram etdiyimiz şeyləri daha əvvəl sənə xəbər vermişdik. Biz onlara zülm etmədik. Onlar özləri özlərinə zülm edirdilər. Sonra bil ki, Rəbbin cahillikləri üzündən pis iş görən, ondan sonra tövbə edib özlərini islah edən kimsələri əff edər. Həqiqətən, Rəbbin tövbədən sonra bağışlayandır, rəhmedəndir. Həqiqətən İbrahim Allaha müti, batildən haqqa tapınan bir imam idi. O heç vaxt müşriklərdən olmamışdı. O, Allahın nemətlərinə şükr edən idi. Allah da onu seçmiş və düz yola yönətmişdi. Biz ona dünyada gözəl nemət bəxş etdik. Şübhəsiz ki, o, ahirətdə də salihlərdəndir. Sonra sənə batildən haqqa dönərək, müşriklərdən olmayan İbrahimin dininə tabi ol deyə vəhy etdik. Şənbə günü ibadət etmək ancaq onun barəsində ixtilafda olanlara vacib edildi. Həqiqətən Rəbbin qiyamət günü ixtilafda olduqları məsələlər barəsində onların arasında hökm verəcəkdir. Ya Rəsulum, insanları hikmətlə, gözəl öyüd nəsiyyət ilə Rəbbinin yoluna dəvət et. Onlarla ən gözəl surətdə mübahisə et. Həqiqətən, Rəbbin yolundan azanları da, doğru yolda olanları da daha yaxşı tanıyır. Cəza verəcək olsanız, sizə nə cəza verilibsə, eyni ilə həmin cəzanı verin. Əgər səbr etsəniz, bu, səbr edənlər üçün daha xeyirlidir. Səbr et, sənin səbr etməyin yalnız Allahın köməyi ilədir. Onlardan ötürü kədərlənmə və qurduqları hilələrə görə də ürəyini qısma. Həqiqətən, Allah ondan qorxub pis əməllərdən çəkinənlər və yaxşı işlər görənlərlədir.